Deyilməyəm bir nəğməyəm, ötsəm də yarı qalası. Açılmayan bir kitabam, oxusan gözün dolası. Təzanəyə həsrət teləm, yolu uzaq bir mənziləm. Bir buludam, yaxsam seləm, yağmasam güllər solası. Bir yuxuyam, yozulmayan, bir düyünəm, çözülməyən, bir şeirəm, yazılmayan, səsim Təbrizdən gələsi. Çox böyük sənətkar. Həsən uşaqlıqdan dərnəyə gedirdi. Həsən çox yaxşı rejissor idi. Belə getmək istəmirdi, o qorxu var. Həsən müəllim komissarlığa gedibdi, cəbhəyə gedirəm. Salam əziz izləyicilər, bizimkilər proqramında xoş gördük. Həm söhbətim Azərbaycan əməkdar incəsənət xadimi, tanınmış kino rejissor, prezident təqaüdçüsü Ənvər Əbuşdur. Bugünkü söhbətimizi ölməz sənətkarımız, aktyor, rejissor, qiraət ustası Həsən Əbuşa həsr edirik. İnanıram ki, söhbətimiz maraqlı olacaq, bizimlə qalın. Salam Ənvər müəllim. Əleyküm salam, xoş gəlibsiniz. Xoş gününüz olsun. Bugün biz sizin rəhmətli qardaşınızdan danışacağıq. İnşallah. Yaxın günlərdə bilirsiniz ki, onun 80 illik yubileyi olacaq. Hərçənd Həsən müəllimsiz yubileydir, artıq uzun illərdir Həsən müəllim həyatda yoxdur, amma nə qədər ki o xatırlanır, nə qədər ki yaddaşlardadır, hesab edilir ki o elə yaşayır. Bugün də bizim sıramızdadır. Hə. Kim idi Həsən Əbuş? Təbii ki doğma qardaşıydınız öz yerində, amma sizin gözünüzdə, sizin nəzərinizdə Həsən Əbuş kimdir? Vallahi Həsən Əbuşu xalq indiyəcən xatırlayırsa, deməli Həsən Əbuş çox böyük sənətkar idi. 28 ildə yaddan çıxmamaq böyük hünərdir. Əsasən onun deməli kinoda da balaca rolları olur, yaxşı rolları da olur. Özü də tamaşalar verib. Bildiyiniz kimi elə sonuncu tamaşanı Anamın kitabı piyesinə quruluş verərkən elə səhnədən aparıblar və dünyasını dəyişdi. Martın 13-də 1994-cü ildə. Həsən Əbuş mənim üçün, mən deyərdim ki, çox böyük sənətkardır. Mənim həyatımda çox böyük iz qoyub. Hətta mənim deyərdim ki, mən əvvəlcə aktörluğu qurtarmışam, sonra Moskvada rejissorluğu. İndi mən tərif üçün demirəm, fikrimi niyə dəyişdim? Mən məktəbdə əlaçı oxuyurdum, riyaziyyatdan, fizikadan, bunlardan atstatım da qalır, özündədir, hərdən oğlanlarımı göstərirdi. 5 idi hamısı. Birdən mən, amma məktəbdə sövq təbii mənə rollar verirdilər. Rus dram teatrından bir nəfər gəlmişdi, Qogolun müfəttişindən bir pərdə hazırlayırdı, mən Xlistakov oynayırdım. Tutaq ki, İngiliscə diyalog qururdular, mən İngiliscə danışırdım, yəni təbii başqa şagirdə. Sonra məktəbi qutaranda heç bir dərnəyə zada getməmişəm. Həsən uşaqlıqdan dərnəyə gedirdi. Məktəbi qutaranda elan eləyəndə ki, mən aktörluğa gedəcəyəm, Həsən də həmin il aktörluğu qurtarmışdı. Rıza Təliməsibin koçunu. Həsəndən böyük qardaşım da, Həsən özü də demək olar ki, etiraz elədilər. Məni imtahan elədilər. Deməli, bir şeir oxudum. Əsas o mənada səs Həsənindir ki, deməli, aktörluğa yaraya bilərəm, ya yox. Razılaşdılar qardaşlarım, hər ikisini Allah rəhmət eləsin. Allah rəhmət.
Ha, Həsən dedi ki, onda rejissorluğa getdi. Dedim, rejissorluq bilirəm ki, nədir. Və beləliklə mən aktyorluğa getdim. Yəni, Həsənin yolu ilə getdim. Amma sonradan getdikcə, indi tamaşalar hazırlayırdıq, artıq, nə bilim, radioda çıxışlar eləyirdim, televiziyada çıxışlar eləyirdim. Sonra dublaja dəvət elədilər. Birinci kursu qutarandan sonra, üçüncü kursdan televiziya, ikinci kursa keçəndən sonra. Artıq bir balaca tanınmaqda, Həsən qədər yox, Həsən o qədər böyük sənətkar idi ki, elə rolları ilə, misal üçün, Komsomol poemasında baş rol Cəlal oynayırdı, tərəf müqabil baş rolu Əminə Yusuf qızı oynayırdı. Sonra Romeo Juliet da hazırlanırdı. Deməli, rol bölgüsü də olmuşdu. Romeo'nu Həsən Əbluc oynamalıydı. Juliet da onda Əminə Yusuf qızı. Gənc Tamaşaçılar Teatrında. Gənc Tamaşaçılar Teatrından söhbət etdi. Mən də gedirdim, kütləvi səhnələrə çıxırdım ki, səhnədə davrana bilim, səhnədə davranmağı bacarmaq böyük məharətdir. Büdürəmiyim, neynəmiyim. Zəfər Neymətov rəhmətli, ya bir dərsim olurdu, nə olurdu, bir-iki məşqə gəlmirdi, ya hələ başlamamışdı. İndi olmuşsun mənə de ki, Ömür, sən niyə gəlmirsən? Ürəyimdə fikirləşdim, necə ola bilər? Mən də cavan uşaq, neçə, 18-19 yaşım, Romeo'nun 16 yaşı vardı da, Juliet'dan da 16 yaşı vardı. Dedim, bəlkə belə bir şey demək istəyir, iki qardaş, ikisi də özümdə, Həsənə o sözü deyə bilməzdim mən. Çünki sonra Romeo'nun birdən-birə 3 ifaçısı oldu, Ağaxan Salmanov, Həsən Əbluc, Firdovsi Naibov. Cəmaat bir Romeo tapa bilmir, buradan birdən-birə 3 oldu. Və Əminə Yusuf qızı getdi Azdramaya. Mən Həsən haqqında elə Azərbaycan telefilmdə film çəkdim, elə Əminə xanımdan dedim ki, o hadisəni danışır ki, necə oldu, getdi. Təəssüf. Rəhmətlik qardaşınız Təhmasibin kursunu bitirdi. 60-cı ildə qəbul oldu. 64-də də tamamladı təhsilini. Siz də həmin il qəbul oldunuz. Bəli. Və yenə də Təhmasibin kursuna düşdünüz. 68-də bitirdiniz. Bəli. Səməndər Rızayev də sizlə bir vaxt Səməndərlə bir kursda. Ceyhun Mirzəyev. Ceyhun rəhmətli. Hicran Hüseynov. Hicran Hüseynov sonra diktor oldu. Bəli. Amma siz bitirəndən sonra demək olar bir gündə aktyor kimi çalışmadınız, getdiniz Moskvaya kinematografiya. Çünki bizim kurs deməli Sumqayıtda teatr açdı. Elə onu deyəcəkdim ki, kinonu seçməkdə də yəqin bir Həsən müəllimin rolu oldu, ya məsləhəti, xeyir duası. Yox. Çünki mən elə deməli o kitabda qalır. 15-16 yaşın içərisində idim. Atam Məşədə Abbasqulu deyirdilər də. Məşədə Abbasqulu dünyasını dəyişdi. Qardaşım da, bax böyük qardaşımız Moskvada yaşayırdı. Məni göndərdilər, get Moskvaya. Atam ən kiçik övlad olduğuma görə, indi istəməsin, məni çox istəyirdi. Bu şəkli var, ha. Bunu mən zorla çəkdirmiş, heç danışa bilmirdim, lə, illə deyirdim. Atamın əsası vardı, oradan da Azdırmanın qabağı evlər idi. Elə qabağımdan da tramvay gedirdi. Əsasını götürürmüşəm ki, atacağım tramvayın altına. Danışa bilmirəm, amma lə, illə. Başa düşdüm. Sonra Güldə getmişdi sənət üçün şəkil çəkdirməyə. İndi nədənsə Həsənlə mənə dafa, bu şəkil o mənim xidmətim olub ki, bu şəkil yadigar qalıb. Həm atam, həm Həsən. Sonra sözüm ondadır ki, Moskvada indiyəcən də saxlayıram.
kinoya ait bir-iki film, yəqin görünür artıq istək varmış. Kinoya mənə elə gəlir, uşaqlıq dövründə filmlərə zada baxırdıq, nə bilim nə, o həvəs məndə var idi. Yəni kinoya aid kitablar alırdım. Bakıda hələ oxumurdum, Mikhail Romun kitabını almışdım. Kino haqqında söhbətlər. Mən o fikrimi bildirəndə Həsən, indi durum deyim ki, çox böyük razılıqla, necə deyim, böyük qardaş da hər halda razılıq verdi ki, yəni, yox, ged aktyor ol, nə bilim nə. Və beləliklə və o həvəs həyata keçdi. Yəni, elə yeniyetmə yaşından görünür, mən kino həvəskarı idim. Yəni, özdə filmlərə zada Həsənlə gedərdik. O, müsahibələrimdən elə dönə-dönə demişəm ki, qiymətlərimiz yaxşı olsaydı, nə bilim, müəllimlər narazılıq elə həftədə bir dəfə pul verərdilər, gedin, nə bilim, kinoya. Həsənlə 28 aprel kinoteatrı, indi bilmirəm, filarmoniya oldu mu? Uşaq filarmoniyası. Hə, uşaq filarmoniya. Ora kinoteatrı var, ora gedərdik. Biz Kömürçü bazarının indi evlər tikiblər orada. Orada yaşayırdıq. Bir otaqlı balaca evimiz var. Bir olur mənim kinoya gəlişim və razılıq, hər halda məsləhətləşmək olub. Yenə deyirəm, Heydər qardaşımla, Həsən qardaşımla məsləhətli. Bunlar da deyiblər ki, razılıq verir. Yəni belə, həvəs var idi. Sizin birgə, kinoda birgə fəaliyyətiniz də olub. Bir neçə filmdə, sizin filmlərdə aktyor kimi çəkilib, sonra sonuncu o vaxt Sovetin axırında Pəncərə filmini birgə çəkdiniz, rejissor kimi cəlb elədiniz o filmə. Eyni zamanda... Onun da bir səbəb var idi. Deyim, deməli Həsən bir yazıçının adını çəkmirəm deyə. Həsən çox yaxşı rejissor idi. Yaxşı, gözəl aktyor idi. Tamaşa hazır olanda tamaşanı piyesin müəllifi təkidlə Həsənin əlindən aldırdı, verdilər başqa rejissora. Adını da çəkmirəm. Sonra artıq Həsən 28 ildir dünyasını dəyişib. Bir xalq arzusu, yenə adını çəkmirəm ki, yenə şey deyərlər, niyə elə dedim. Qayıtdım mənə dedi ki, Ənvər müəllim, o tamaşa elə hazır idi ki, yüksək səviyyədə. Mən xalq arzusunun, özdə ondan belə ünsiyyətim, dram teatrına hərdən gedirdim, nə bilim, hərdən o telefilmdə filmlər çəkəndə aktorlardan müsahibələr alırdım. Dedi ki, çox yüksək səviyyədə hazırlanmışdı. Hansı rejissora ki verdilər, bir dənə nöqtəni də dəyişmədi. Bir aktyoru da dəyişmədi. Həmin o cür onun adı ilə getdi tamaşa. Və Həsən qaldı belə. Mən də pəncərəni çəkməyə hazırlaşıram. Özdə mən hərdən gileylənirəm, olanı deyirəm, efirdə də bəzən deyirəm, o deməzdi, qoymazdı. Özü ilə olan müsahibələrdə də qoymazdı, mən biraz artıq əski danışım. Deməli, elə bizim evin həyətində, sən bizim o köhnə evdə olubsan da, dedim, Həsən, mənə öncə oradan-buradan deyirlər, tamaşanı alırlar əlindən. Gəl, bu pəncərəni bir yerdə çəkək. Həsənin gözləri işıqlandı. Deyir, valla, demək istəyirdim, ürək eləmirdim. Demək, bir yerdə çəkərik də, bir yerdə də çəkdik. Sonra o rola çəkmək istəmirdim onu. Deyirdim ki, rejissorluğun mətbəxinə gir, qismət olar, sonra film olsa bir yerdə çəkərik. Gəldim Ramiz Fətəliyev studiyanın direktoru. Dedim, Ramiz müəllim,
mən istəyirəm bu filmi Həsənlə çəkim. Dedi, film sənindir. Necə istəyir? Çünki o ssenarinin üzərində 3 il, 4 il işləmişik İsi ilə. Ramiz Rövşən düzəlişlərini, təkliflər verirdi, baş redaktoru. Tam onun yiyəsi mən idim. Rejissor ssenarisini mən yazdım. Çünki Həsən obyektiv İsi Məlikzadə ilə dost idilər. İsi Məlikzadə Həsən Əbuluzun xətrini çox istəyirdi. Həsən Əbuluz da İsi Məlik. Çox gözəl yazıcı idi. Amma kino dramaturq deyildi. Sonra mən rejissor ssenarisini özüm oturdum, yazdım. Həsən dedi, dost idilər, amma obyektiv adam idilər. Çox istəyirdi İsi Məlikzadəni. Dedim, vallahi, İsinin yazdığından heç nə başa düşmürdüm. Rejissor ssenarisindən, kadrla hər aktyorun, hər ifaçının necə hərəkət eləyəcəyini də yazırdım da məndə. Və beləliklə Həsən Əbuzu mənlə bir yerdə çəkməyinə Ramiz Fətəliyev, Allah can sağlığını versin, studiyanın direktoru idi, ondan asın. Razılıq verdi və dedi, özün bilərsən. Nə cür istəyirsən, elə elə. Sonra qaldı orada epizod rola. Epizod rola mənim bir kurs yoldaşım vardı, rəhmətə edib, Allah rəhmət. Onu çəkmək istəyirdim. Qaragölün cəngavərlərində də o deyir, qohumbazlıq mən də belə edirdim. Kurs yoldaşlarının bəzilərini hərdən çəkirdim. İmkan düşəndə daha doğrusu. Onu çəkmək istəyəndə, o da belə idi də, elə o səpkili rollar oynamışdı. Həsən dedim, məni çəkdi. Dedim, yox. O sözü dedim ki, bəs bir yerdə kinonun mətbəxini öyrənlər, yenə qismət olsa, yenə çəkərik də. Da səsini çıxartma. Böyük qardaş kimi deyərdi ki, yox, qoy, mən çəkirəm. Mənlə bir yerdə quruluşçu rejissor kimi deyəmir, mən belə görürəm. Ola bilər, düşə bilər. İki rejissor arasında, qardaşlar arasında o iktirəlik düşmədi. Bir də gördüm. Mən onu da deyim ki, sonra Həsəni ki, o tamaşanı aldılar əlindən. Rasim Nəzirov var idi, rəssam. Həsən onu dəvətləmişdi, quruluşçu rəssam idi. O tamaşanı alan kimi o da tamaşadan çıxdı, Rasim Nəzirov. Onun o mərdliyinə görə quruluşçu rəssam kimi Rasim Nəzirovu da dəvətlədim filmə. Bir döyürdüm, Həsən saqqal qoymağa başladı. O şeydə də görübsən də, Yaradanın adı ilə Nizami Gəncə, o saqqaldadır. İndi Rasim deyir ki, bu hazır o rol üçün də yaranıb da, operator da, hamı çox istəyirdi də Həsən də. Çək də onu da. Dedim, yaxşı. Və eləcə çəkdim. Və sonra indi tanış da, dost da, hamı deyirdi ki, Həsənin ən yaxşı, düzdür, çox filmə çəkilməyib, ən yaxşı rollarından biridir. O qədər təsirli oynayır. Əslində, Həsən müəllimin böyük potensialı var idi. Həm aktyor kimi, həm rejissor kimi. Bəli, bəli. Amma bilmirsən, yəni mən bu barədə doğrusu həmişə düşünəndə özüm o suala cavab tapa bilmirəm ki, bilmirsən, o deyir, bəxt ondan qaçaq idi, bilmirsən, paxıllıq idi, ya ondan yola getməmək idi, nə idisə, o özünü tamaşalarda aktyor kimi, rejissor kimi göstərməkdən daha çox, elə bil özü də gördü ki, buna meydan verilmir o an. Və elə bir əsas gücünü, qüvvəsini verdi qiraətə. Mən 15 yaşında, 20 yaşında elə bilirdim ki, 40 qocalıqdır. Bax, 40-ı ötmüşəm. Ancaq başımda uşaqlıq həvəsi hələ qalıbdır. Yox, qiraəti elə ona qədər də var. Var idi, təbii, amma indi elə daha çox Həsən Əbuluz adı çəkiləndə bədii qiraət. Birinci növbədə hamı onu görkəmli qiraətçi kimi xatırlayır. Yəni şəksiz, şübhəsiz, necə deyərlər, bir mənalı möhür olur. Bəli, möhür vurur. Çünki yenə qardaşım olduğuna kim gəlir gəlsin, mən tərifləmək olmasın, mən
hərdən deyirəm ki, hərdən Həsən Əblucdan başqa bir qiraətçi çıxsın Ənvər Əblucun qabağına. Mən də gözəl şeirlər deyirdim. Mən də səhnə danışığından 5 almışam. Mən də aktyor sənətindən. Amma Həsən Əbluc yüksək zirvədə bədii qiraətin zirvəsini fəthiləmişdi. Yəni elə gəlir bundan razılaşarsınız. Doğrudan da. Amma özümü tərifləməkdə çünki baxırsan ki, şeirin daxili aləmin açmaq bacarığına malik olmayan, o cür bədii qiraətlə məşğul olmaq üçün Həsən Əbluc təfəkkürü lazımdır. Ərəb-fars sözlərinin mənasını bilmək lazımdır. Şəbi hicran yanar canım, tökər qan çeşmi giryanım, o yağdar xəlqi əfxanım, qara bəxtim oyanmazmı? Yəni, Heç yadımdan çıxmaz. 30 il əvvəl bu sərhədlər təzə açılanda, SSR dağılanda, bəli, Həsən müəllim ilk dəfə onda İrana getmişdi və onda da deyirdi ki, yanımda da bir müsahibədə elə başlıq da belə idi ki, Təbrizə oğulluq borcum var, evladlıq borcum var. Çünki sizin əsliniz Təbrizdəndir, o çaydan. Həsən Təbrizdən alan. Bəli, bilirəm Təbrizdə. Deməli, Həsəni, deməli, necə oldu? Mənlə bir neçə filmdə işləyib Fəramiz Məmmədov, o operatordur. İran səfirliyinin ünsiyyəti vardı da. Deməli, Pəncərə filmini, bir də Xamis Muradovun Azadlığa gedən yollar filmini aparaq İran'a. Deməli, onlar da gedirlər. Valeri Kərimov da getdi. Elə belə də, indi də qruppanı Fərəməz düzəltdi. Həsənə deyirəm, gedək də, həm filmdə rol oynayırsan, həm yox, getmirəm. Bilmirəm. Çəkinirdi. O bir şeir oxuyurdu, həmin o tədbirdə. Mədinə Gülgünün şeiri. Ölmərəm, ölmərəm mən. Təbrizi görməyincə. Nəysə, yalvar yaxar getdik. Mənim gözləri dolmuşdu. Bax, elə apardım. Həsən, yalvar yaxarım. Sonra balaca, onda uşaq idi də, indi avaz qulağı oğlan, həkimdə, ağatda oğlanda da çəkdim onu. Pəncərədə də çəkdim onu. Onu da apardım. Və belə getmək istəmirdi, o qorxu var idi onda. Təbrizlə görüşməkdən çəkinirdi. Amma uzun ayrılıqdan sonra, təqribən 50 illik ayrılıqdan sonra Təbrizə ki qovuşdu. Bəli. Və arzuları çox idi. 50 il. Təqribən də 45 il. Neçənci ildir? 47-də siz gəlmişsiniz, o da 92-də getmişdi də. Bəli. Bəli. 45 il. Hələ yarım əsrə yaxın bir vaxt keçmişdi. Bəli. Arzuları çox idi. Tusi Mədəniyyət Mərkəzini yaratmışdı və orada da bir sıra maraqlı tədbirlər ərsəyə gəlirdi. Təəssüf ki, ömür vəfa eləmədi. Mən bilirəm ki, onlara görəcəyi işləri çox idi. Bilmirəm, siz onun hansı, necə deyirlər, həyata keçirmək istədiyi işlər barədə məlumatlısınız. Amma mən şəxsən bugün Həsən müəllimin yerini belə heç kim məndən incinməz, xüsusən qiraətdə çalışan insanlar. Elə bil onun yerini boş görürəm. Bəli, həqiqətən. Hərçənd ki, 1993-cü ildə o vaxt Azərbaycan televiziyasında gedən bir verilişdə Həsən müəllim, Müxlis müəllimlə bağlı xatirə danışanda demişdi ki, bugün içi mən qarışıq, səhnə danışıq müəllimi yoxdur. Yəni, bu sahə axsıyır, bu sahədə problemlər var və o sözün də belə deyək, badına getdi, o mənada ki, uzun illər bizim keçmiş İncəsənət İnstitutu dediyimiz, hazır ki, Mədəniyyət və İncəsənət Universitetində səhnə danışığı
ən gözəl müəllim kimi tanınan Həsən Əvluz işdən kənarlaşdırıldı. Bəli, müzakirəyə qoydular, böhtan deyir. İndi Amma həqiqətində qalır ki, doğrudan da onun təqribən 30 il əvvəl dediyi söz doğrudan qüvvədədir. O sahədə bir boşluq var. İndi yəni heç kim bizdən inciməsin, Azərbaycanda indi qiraətçilər var. Amma mən Həsən Əvluz mükəmməlliyində qiraətçi görmürəm. Kamil sənət. Kamil, Bəli. özdə o gün mən bir sənətkara da deyirəm, bizim tanınmış bir aktyora da deyirəm ki, onun arfeipiyasından mən hələ heç kimdə görməmişəm. Yəni o dərəcədə mükəmməl. Digər bütün bizim aktyorların, qiraətçilərin ifasında elə bir o şivə filan onu ələ verir. Olsa biruzə verir ki, təqribən bu adam kimdir, hardandır. Amma Həsən Əvluzun ifasında müəyyən eləmək mümkün deyildi ki, bu adam görəsən Azərbaycanın hansı bölgəsindəndir. Tərtəmiz, mükəmməl tələffüz görürdü. Yəni, arifepiya normaları ilə işlənmiş bir mətni danışır. Hətta adi həyatda da elə danışırdı. O qədər artıq özünə təlqin eləmişdi ki, onun o gözəl səsi, tembri mənim xatirimdədir. Küçədə rastlaşanda, institutun həyatında rastlaşanda Həsən müəllim elə bilirdim bir mətn oxuyur. Yəni, o mükəmməlliyi ilə. Doğrudan deyirəm. Bəli. Siz bildirəm nə fikirdəsiniz bu xüsusda? Yox, həqiqətən elədir. Mən indi, çünki mən dedikcə qardaşı da tərifləyir, ya bir şeydə birinci Qarabağ döyüşləri, müharibəsi gedirdi. Getmişdi, demişdi ki, bəs mən tamaşa hazırlayıram, tamaşanı qutaran kimi cəbhəyə gedirəm. Demişlər komissarlıqda Həsən müəllim, cavanlar var. Sonra bunu bizim, mən də İncəsənət Gimnaziyasında dərs demişəm. Həsən həm də İncəsənət Gimnaziyasında dərs deyirdi. Orada şöbə müdürü vardı, Ulduz xanım. O da qayıtdı, dedi ki, bəs Həsən müəllim komissarlığa gedib bir cəbhəyə gedirəm. Həsən Əvluzun xatirəsini, hətta İsim Əlizadə sağ idi, deyirəm, Həsən İsim Əlizadənin bir qardaş kimi, bəlkə də qardaşdan artıq, sənətkar kimi İsim Əlizadəni çox istəyirdi. Yəni, çox tamaşaların vermişdi, pyeslərin quruluş vermişdi. Həm də gözəl insan idi. İşi də, elə mən də istəyirəm Həsən Əvluzun xatirəsini olsun. Yəni, mən belə məsləhətləşib, layiqli adamın, qardaşım Həsən Əvluzun xatirəsini həsr edir. O, bütün şəhidlərin xatirəsini həsr olunmaq deməkdir. Budur. Çox sağ olun, çox razıyam sizdən. Həsən Əvluzu yaddan çıxartmırsınız. Yəni, mən deyərdim ki, böyük, ağıllı, ziyalı dinləyicilərin, tamaşaçıların da xatirəsindən silinmir Həsən Əvluz. Heç şübhəsiz, biz təşəkkür edirik ki, diqqət göstərdiniz, vaxt ayırdınız bizlə. Qardaşınız və bizim xalqımızın sevimli sənətkarı ilə bağlı xatirələrinizi bölüşdünüz. Rəsmən Həsən müəllim Azərbaycanın əməkdar artisti sayılsa da, amma o xalqın sənətkarı idi. Və o adı da, indi o, necə deyirlər, qəbul olmuş bir söz var, o adı da haqq eləmişdi əslində. Onun haqqı idi o ad. Təəssüf ki, indi rəsmiləşmədi, yəni o xalq artisti adı. Amma biz onu bugün xatırlayırıqsa, bu qədər haqqında o bu epitetlər deyil, onu layiq olduğu sözləri deyirsə, qiymət verirsə, deməli o doğrudan deyil, xalqın sənətkarıdır, xalqın artistidir. İnanıram ki, Həsən müəllimin ruhu da bugün şaddır, necə deyirlər, burada dolaşır. Çünki biz onu, onunla bağlı bütün bu işıqlı xatirələri dilə gətirdik. Təşəkkür edirəm, Allah sizi var eləsin. Mən də sizə təşəkkür edirəm və sizə də can sağlığı, uzun ömür arzulayıram. Sağ olun, var olun. Əziz izləyicilər, beləliklə daha bir verilişimiz sona yetdi. İnanıram ki, söhbətimiz maraqlı oldu. Verilişlərimizə baxmağı, bəyənməyi, fikir və təkliflərinizi yazmağı unutmayın. Sağ olun, Allah amanında. Amma unutmayaq biz, ömür nə dəryadır, nə də ki dəniz. Ötüşən hər saat, qurtaran hər il, getdi mi geriyə qaydan deyil. O nurlu illərin şanı, şöhrəti, qalsa da tarixdə daim əbədi. Özləri dayanmır, gedir irəli, əzəldən belədir ömrün illəri. Axar bir çay kimi süzülür illər,
baş alıb yan-yana düzülür illər. Onlara vəfasız deyirəm ki, mən gözəl gəncliyimi alır əlimdən.